Buyurun, neçə qalıb deyin baxaq. Bunu yazmışsınız? Yoxçu. Necə? Yox, burada. Bura -1 qoyub yazmışsan, niyə misən? -1 qoyub bu 0 olur axı. Buradan x kvadratını çıxarda mötərizə xaricinə. X üstə gəl 1 qalır. Bunu vururam bu ifadəni bura, 1-ə. Nə olur? Elə özü olur. Sonra bu ifadəni vururam buna. Onu vuranda nə olacaq? Çıxılsın. X kvadratı vur. X üstə gəl 1-i vururam. X böl x üstə gəl 1-ə. Bunlar gedir ixtisara. Misalımız qalır belə. X kvadratı vur x. X kubu olacaq. Üstə gəl x kvadratı. Çıx x kvadratını x-ə vuran yenə x kubu. Bunlar da ixtisar getdi, qaldı nə? X kvadrat. X-ə -1 verib kvadratı olacaq 1C variantı. Səhifə 126. Elə solda nə edirdik? Ortaq məxrəc. Burada yazmışam üstündə elə. Bunun tamamlayıcısı nədir? Yəni bunu ortaq məxrəc etmək üçün x kubu çıx 8-i buna bölsəm, x kvadratı gəlir 2 x gəlir 4 qalır. Bu iki müxtəsərin ikinci mötərizəsi də bu. Sonra orta məxrəci gətirəndə məxrəcdə olacaq x kubu çıx 8. Surətdə nə olacaq? X kvadratı üstə gəl 2x üstə gəl 4 çıx 12 çıx 8 edir. Düzdür? Yenə siz gətirib x-a yenə 2 qoyanda bu nə olur? 4 üstə gəl 4 8 çıx 8 nə alıram? 0 böl 0. 0 böl 0 nə olurdu? Qeyri-müəyyənlik. Nə etmək lazım idi? Teoremi alırdı. Teoremi alıb yaza bilərik. Və yaxud da başqa yola deyəcəm bunları ayırmana. Bəli. Teoremi alsam rahatdır, görüşənir də. X kvadratın teoreməsi 2x-dir. Üstə gəl 2 bölünsün 3 x-in kvadratıdır. Düzdür, bunun teoreməsi belə eləyək. Bu arada belə yox ha. Ayrı-ayrı. Bunun teoreməsi ayrı, bunun teoreməsi ayrıdır belə. Və x-in yerini 2 qoyanda burada 2 vur 2 4 üstə gəl 2 6 böl 4 vur 12. 6 böl 12 2-də 1. Amma vurulara ayırma tətbiq etmiş olsam burada bu hissədə. Deməli bura görsənir, yazdığım hissə kamerada görsənir. Tamam. Deməli burada nə olacaq? X kubu çıx 8, x çıx 2, x kvadratı üstə gəl 4, x üstə gəl 4 kimi olur. Düzdür? Bu hissə hasili -8 cəmi müsbət 2 olan ədədlər. -2 ilə müsbət 4 kimi bunlara ayırdım. Bunlar getdi ixtisara. Gətir x-a yerinə 2-ni qoy. 2 üstə gəl 4, 6. 4 üstə gəl 8. Yox, bir dəqiqə. Nəsə səhv oldu burada. Burada 2x olmalıydı bunlar ayırmada. Burada bunlar ayırmada 2x olmalıydı. 4 üstə gəl 4 üstə gəl 4 12. Bizə verir nə? 2-də 1. Eynisidir 45-də əgər yazmamızsa qalsın. 46 və sonra. Bunlar hazır qayda idi də. Nə deyirdik? A böl B. Gəl bunu. İndi şualar yoxdur. Burada şualar gələnə qədər biz birinci görkəmli limitlə, yəni teoremənin müxtəlif üsullarını deyək. İmkan daxilində çox tərəf açmadı. Deməli, konkret qayda yazmışdıq ki, belə ona nə yazırdıq? Birbaşa A böl B, düzdür? Bu hardan gəlir A böl B-sini göstərək və həm də teoremlə yazaq. Normalda sən gətirib x-in yerə 0 qoysan nə olacaq? Sinus 0 böl 0. Sinus 0-dan nə alır? 0 alır. 0 böl 0 nədir? Qeyri-müəyyənlik. Nə etməliyəm? Sürətdən ayrı məxrəcdən teoremi almalıyam. Sürətin teoreməsi mənə nə verir? 8 kosinus 8x. Məxrəcin teoreməsi 6 verir. X-a yenə 0 qoyanda 8 vur 0 nə olur? 0 olur. Kosinus 0-da nə alır? 1 alır. 8 vur 1 böl 6, 8 böl 6, 4 böl 3 qalır. Düzdür? Bu normal qaydadır. İndi gəlin biz bunu şeylə yazaq. Görkəmli limitlə. Limit x yaxınlaşır 0-a. Bax. Burada 8x-sə, burada da 8x olmalıdır ki, bunun limiti 1 olsun. Görkəmli limitdə nə yazmışdıq? Limit x 0-a yaxınlaşanda sinus x böl x 1-ə bərabər idi də. Burada da indi nə edirəm? Deməli, sinus 8x deyil. Buraya yazıram 8x. İndi yarısı gəlməyəm 6x idi. 6 ara getdi bəs. 6-nı 6-da 1 kimi çıxardıram önə, sabit kimi. Mən gətirib 6-nı bura vursam nə olacaq?
48 olacaq. Deyərsən ki, müəllim 48 oldu. Aa, tamam, amma burada 6 idi axı. 48 idi, bana 6. Neyniyim bunu? 48'e 6 eləmək üçün neyniyim? Burada 8'e vurum ki, bu 8'e bu 8 ixtisar getsə, bu altda bura gəlsə, hər şey yerində qalacaq. Düzdür? Anlaşıldı nə etdiyim? Bura özümdən 8 yazdım. Bir bana yoxşuyur. X kvadratı çıxılsın 6x üstə gəl 5 yazsam. Bunu tam kvadrata gətirmək üçün neyniyirdik? X kvadrat çıx 6x üstə gəl nə? 9. Amma burada 5 yazılıb axı. Çıx 4. Özümüzdən işlər gördük də burada, düz deyil. Biz sanki bunu burada yaratmaya çalışırıq da, özümüzdən bir şey eləməyə çalışırıq ki, burada 8 olsun ki, bu arqument burada alınsın deyə. Bu 8'i burada almaq üçün özümdən bura 8 yazım, amma misalda 6 idi. 6'nı önə çıxarmışam və o yazdığım 8, yəni misal pozulmasın, tezdən 8'e vuram ki, ixtisar gətirək, misal öz yerində qalsın. Və bunun limiti 1'ə bərabərdir. Niyə? Çünki görkəm limitdir. Qayda budur ki, bunlar eyni olanda cavab 1 olur. 6'da 1 vur 8 olacaq. 8 böl 6, 4 böl 3. Bu işi tutarsa deyirsiniz mənə birdən, görmərəm. Buralara arama yazımı olar və yaxud da ki, törəmə alıb yaza bilərsiniz. Yəni yazmısınız, çətin deyil, var rahatdır. Burada nə qalıb? Bu da görkəm limiti hazır. 1 bölü 7 olacaq. Bəli, bunlar haqqında danışmışıq dərs zamanı. Bunlar çətin deyil. Burada bayaqkidir. Ya törəmə alırsan, ya da buralara ayıra bilərsən. Törəmə də rahatdır təbii ki, amma açıq sualı törəməni yaza bilən deyil ha. Açıq sualı buralara ayırmanı yazmalısın mütləq. Tamam, neçə qalıb deyim də, mən belə gedirəm. Neçə? 61'e qədər yoxdur, heç kimdə sual. Səndə Səid. 61'e qədər sual yoxdur deyirsiniz. Böyle göz gəzdirdim, görürüm birdən qeyri-adi bir suallar. Bunlar hamısı rahat alınır. 61. 61'də bax, məxrəci qoşmasına vur. Məxrəci sürətə qoşmasına vur. Qoşmasına vursam nə olacaq? Məxrəcdə olacaq 1 çıx x çıx 3, düzdür? O da mötərizəni açsam x üstə gəl 3. Yəni 4 çıx x. Hə? 3'dən birin cəmi 4 eləyir, 4 çıx x. Məxrəci qoşmasına vurdum, nə aldım? 4 çıx x aldım. Suratdakı x kvadrat çıx 16'nı bunlara ayırsam, x çıx 4, x üstə gəl 4, bir də məxrəcin qoşması. 1 üstə gəl kökdə x çıx 3. Düzdür? Məxrəc və sürəti qoşmaya vurdum şu baxın. Burada 4 çıx x, x çıx 4 ixtisar gedib də, burada mənfi 1 qalır. Söhbət x-dən 4 qoy. Mənfi 1. 4 üstə gəl 4. 8. 1 üstə gəl. 4 çıx 3. 2 vur 8 vur mənfi 1, mənfi 16. C variantı. Aydındır. Mənim törəmə ab yazma olmazdı olardı. Bunun törəməsinə verəcək. 2x. Məxrəcdə mənfi 1 böl 2 kök atlı x çıx 3. X sayı 4 qoy. 2 vur 4. 8. Mənfi 1 böl 4 çıx 3 1 verir. 2 vur 1 2. 2 də qalxır bura. Yenə eyni şey aldı. Devam edək. 62 də eyni sualdır. Sonra nə var? Bunlar hamısı, bu tipdə suallar hamısı qoşmasına vurmadan yaza bilərsiniz. Bu tipdə suallar. 68'e qədər. Burada orta məxrəc gətirəcəksiniz. Oxşaran bayaq yazmışıq. 65, 66, 67'ni yazmışsan, 68 soruşursan. Əslində 68 o tiplər, 67. Nə edəcəm 67'də? Deməli, gətirib x-in yerə 0 qoysam, yəni normal bir şey almayacağım. Çünki kotange 0 təyin olunmayıb, ümumiyyətlə təyin olunmayıb, ifadənin mənası çoxdur. Əslində qeyri-müəyyənlik alınır, törəmə falan yazmaq olar birbaşa. Amma gör neyik də. Mən 9x vurulsun kotangensin yerinə kosinus 6x bölünsün sinus 6x yaza bilərəm. Kotangensin yerinə yaza bilərəm bunu. Yazdım. X-dən 0 qoysam 0 vur nə olur olsa 0 olacaq. Bu da 0. 0 böl 0'ı aldım. Nə etməliyəm? Sürətdən ayrı məxrəcdən törəmə alıram. Sürətdə hasili var, diqqətli olun. Hasilin törəməsi. Bu vurulsun kosinus. Üstə gəl. Bu kosinus 6x'in törəməsi.
Mənfi 6 sinus 6x. Ləman bu haradan gəldi bildin? Məxrəcdə 6 kosinus 6x. Gəl x sayına 0 qoy. 0 qoysam 9 vur 0 var deyə bura 0 olur. Kosinus 0'da 1. 9 vur 1 9. Kosinus 0'da 1 alır. 6 vur 1 6. 9 böl 6 3 böl 2. Anlaşıldı nə etdiyim? 68'e gəlincə isə orada da nə edərəm? Tangent x yazaram. Bura görsənirdi sizə, səhv etmirəmsə. Bura görsənirdi. Sinus x böl kosinus x vurulsun. Sinus 2x böl kosinus 2x. Aydındır? Bəli də, hə, törəmə alaram, sonra gerisi aydındır artıq. Pi bölü 2 qoyanda burada 1 alır, burada 0 alır. Burada 0 alır, burada 1 alır. 0 böl 0 aldığına görə törəmə alıram. Amma nəzərə alım ki, belədir də, belə. Söhbətdən ayrı məxrəcdən törəmə alıram. Söhbət törəməsi mənə nə verir? Sinus törəməsi kosinus vurulsun 2 yox sinus 2x üstə gəl sinus törəməsi kosinus vurulsun sinus 2 bir dəqiqə yanlış oldu ya. Sinus x vurulsun 2 kosinus 2x bəli. Yaxşı. Məxrəcdə bəs. Mənfi sinus x vurulsun kosinus 2x üstə gəl çıxma olacaq. Deməli, kosinus x vurulsun buna görə, bunun törəməsinə görə. Mənfini artıq yazmışam. 2 sinus 2x. Bunlar bir-birinin əksi deyil. Bir dəqiqə. Bu. Burada 2 var, burada 2 yoxdur. Bir dəqiqə, nəsə burada bir-birini oxşadı bunlar. Nəysə, gəl belə elək də indi. Mən burada yenə 0 qoysam yerinə, pi bölü 2 qoysam yerinə nə olacaq? 0. Sonra burada nə qalır? 1 vur, mənfi 1 qalır. Burada nə qalır? Deməli 0 qalmır. Burada 0 var. Pi bölü 2 qoyanda x sayı yerinə bura olur 0. Çünki kosinus pi bölü 2 0 alır. Bura pi bölü 2 qoysam 0. Düzdür, kosinusa görə, buna görə 0. İndi bura pi bölü 2 qoyanda bura nə alıram? Sinus pi bölü 2 nə alır? 1. Da bu 0 yazmıram da, bir başa yazıram. 1 vur. Pi bölü 2 qoysam 2 ilə 2 sayı pi qalır. Sinus kosinus pi'dən alır. Mənfi 1. 2 də vuranda mənfi 2. Düşdüm məxrəcə. Mənfi sinus pi bölü 2'də 1 alır. Kosinusdan və 2'lər sayı pi qalır. Kosinus pi'dən mənfi 1 alır. Bərabərdir. Bu mənfilər 3'ündən mənfi 2 alır. Cavab olaraq mənfi 2 alır. A variantı. Davam edək. 69 tipində sualda nə edəcəyik? İlk ağlınıza gələn. Qoşmasına. Qoşma vura bilərsən. Aydında qoşması varsa alınacaq. Törəmə də öz yerində. Törəməmiz nəqdir də. Bildin, törəmə var. O öz yerində rahatdır. Amma elə hallar var ki, törəmə də bizim işimizi çətinləşdirir. Törəmə alsa biraz da böyüyür. Törəmə alsa biraz da böyüyür. Daha çətinləşir. Bunlar qoşmana gedəcək. Hə, gəldik. Biz 71'də nə edərəm? Hə. Yəni törəməmiz garantidir. Törəməmiz var. İndi bax. Burada biraz bazar tələb olunur sizdən. Biraz çox yox bir. Biraz bazar tələb olunur. Bazarıq. Bax. Kim verirsinizsə, bu x bölü 2 x'in nə idi? Yarısıdır da, düzdür. Məsələn, mən x bölü 2'yə əgər alfa desəm, onda x özü nə olacaq? 2 alfa. Düşün ki, bunların yerində alfalar yazılıb, burada 2 alfa yazılıb. Sən kosinus 2 alfa açışın bilirsən, nədir? Kosinus kvadratı alfa çıx, sinus kvadratı alfa, düzdür? Məxrəcdə sənə verilib, kosinus alfa çıx, sinus alfa verilib. Muxtəsərlə bu açışını bacarırsan, nə alırsan? Kosinus alfa çıx, sinus alfa, bir də kosinus alfa üstə gəl, sinus alfa. Məxrəcdə nə var?
Kosinus alfa çıx sinus alfa var. Bunlar getdi ixtisara. Kosinus alfa çıx sinus alfa qaldı. Bu arada alfa bizə x bölü 2 idi. Yəni kosinus x bölü 2 qaldı. Üstə gəl sinus x bölü 2 qaldı. X daha yerinə gətirib pi bölü 2 yazsam. Pi bölü 2 bölü 2 ne olacaq? Pi bölü 4. Bu da pi bölü 4. Pi bölü 4'ten ne alınır kosinus? Kökte 2 bölü 2. Bu da kökte 2 bölü 2. İkisi ne oldular? Cevap oldu ne? Kökte 2'nin özü. Bu da D variantındadır. Başa düşürsünüz nə etdiyimi? Yenə törəməmiz öz yerində törəmədən yaza bilərdiniz. Bu tipdə sualda bayaqları başda yazdıq 43-cü sualı səhv etmirəmsə. Orta məxrəcə gətirib yazırsınız, rahatdır, bəli, çətin deyil. Həmçinin 73 o tipdəndir. Sonra nə var? 83'e qədər. Misal üçün 74. Məsələn, baxacaq, səbirli ol. Qoşmasına vuraram, görüm nə olur qoşmasına vursam. Nə alaram qoşmaya vursam? Surətdə belədir ki, qoşmasına vuracaqsan alınacaq öz yerində. Amma çox uzatmaya ehtiyac yoxdur. Qoşmaya vursam məxrəcə belə bir şey. Törəmə al getsin də rahatdır. Söz törəməsinə verəcəyik. Pi böl 2 kökdə x üstə gəldir. Məxrəcə kosinus. Qoy x sayını 0. Məsələ həll oldu. Daha rahatdır. Bəli. Neçə vardı sonra? 79. Bu necə ayırmışsınız bunlara? Necə ayırmaq olar? Bunu x çıx 1, x üstə gəl 1 yazsam, onun x çıx 1'i var. O x çıx 1'i əslində kökdə x çıx 1, kökdə x üstə gəl 1 kimi yazmaq olar da. Kvadrat olmadıqca kökdə x kimi yazmaq. Oradan ixtisarlar gedəcək. 81 var. 79. Tamam. Deməli, bir neçə düstur var ki, onu əzbər bilməyimiz lazımdır. Bax, dərəcə aşağı salma düsturu var idi. Sinus kvadrat alfa və yaxud x yazan, burada x daha getdiyi üçün. Bərabər idi 1 çıx kosinus 2x böl 2'ye. Belə bir şey var da, nədir? Qayda var da, belə bir düstur var. Bu dərəcə aşağı salma düsturudur. Burada x olanda burada 2x olurdu. Sinus da burada çıxma olurdu. Kosinus kvadratda burada üstə gəl olurdu. Bu qaydadır. Yine 2'nin çarpaz bura vursam. 2 sinus kvadratı x nəyə bərabər olacaq? 1 çıx kosinus 2x-a. Deməli belə çıxır ki, 1 çıx kosinus 2x-in yerinə 2 sinus kvadratı x yazmaq olar. Yəni bir arqumentlərə fikir verin. Bu arqumentdə x yazıb, bu arqumentdə 2x yazıb. İndi əgər bu arqumentdə x yazılmışsa, burada x olsaydı, burada nə olacaqdı? Onun yarısı olmalıdır da. Yəni bunlar, eğer ki buradaki yazılan bunun yarısı olur da. Yəni bizim bu misalımız üçün burada x yazıldığına görə mən bunu yazacağım. X böl 2. Buna həm də yarım arqument üstündə deyirlər. Yəni bu misalda biz nə edirik indi? Limit x yaxınlaşır sıfıra. X yaxınlaşır sıfıra. Kök altında 2 sinus kvadratı x bölü 2 bölünsün modulda x. Bərabərdir. Limit x yaxınlaşır sıfıra. Uşaqlar, kökdəkidə nə çıxacaq? Yəni kökdə 2. Bu kökdəkini aparıram limitin tam önünə. Niyə? Sabitdir, problemdir, önə çıxarda bilərəm. Bəs sinus kvadrat kökdən nə çıxacaq? Sinus x bölü 2 neydə? Modulda. Niyə? Çünki kvadratın kök gedir, modul qayda var da. Kök altında a-nın kvadratı nəyə bərabərdir? Modulda a-ya bərabərdir, ona görə. Düzdür? Yaxşı. Bunu bir dənə stoplayaq burada. Burada stoplayaq. Gedək bura. Əslində mən burada onun kök altında x kvadrat yaza bilərdim. Modul olduğuna görə. Sonra bu kökü ümumi çıxarda bilərdim bura. Buradan da kökü silərdim. Buradan da kökü silərdim. Ümumi kökü altı sala bilərdim. O da bir üsuldur əslində. Aydındır. Amma biz elə etmədik. Belə etdik. Amma fərqi yoxdur. Yaza bilərsiniz belə də. Yaxşı. İndi burada nə olacaq? Bu moduldur, bu da moduldur. Düzdür? Mən bu bir dənə option modul yaza bilərəm. İkisi də modul olduğunu yaza bilərəm. Limit də tərbiyyəsi uşaq kimi idi. Hara gəldi girirdi. Modulun içində daxil olacaq. Bir dənə belə option modul ala bilərəm buradan. Düzdür? İndi nə yaxşıyır bu? Nə yaxşıyır sinus? Birinci görkəmli limit. Burada x bölü 2 yazır. Burada nə yazır bəs?
X yazdım. O neyniyim? Özümüzden ora bir şey gətirdim. Nə gətirirəm? Bunu bura gətirirəm. Yəni burada nə varsa burada onu aldırmağa çalışıram. Böl 2 yazıram burada. Özümdən yazdım bunu. Amma misalda o vur 2 yazmayayım da. Vur 2 yazsam bura, bu məzbəliyək. Mən bura vur 2 yazsam, düz olmayacaq axı. Mən bura vur 2-də 1 yazmalıyam ki. Elə ki 2-ni bura vuranda 2-lə ixtisar getsin, bu qalsın da. O zaman bu limiti nə oldu? 1 kökdə 2 böl 2. Kimi bir cavab olmalıdır. Bəli, D variantı kökdə 2 böl 2. Aydınlıq etdiyimiz İndi bax 80 nömrəli suala baxın. 80 nömrəli suala. Bir də bu x-in yerində 4x yazıblar. İndi mən bura 4 yazsam, burada nə olmalıdır? Bunun yarısı olmalıdır. Düzdür? 4 yazsam yarısı olacaq. 2x olacaq. Sanki bu misalda eyni proses gedir. Bir də burada x bölü 2'nin yerine yazdım. 2x yazdım. Burada da 2x yazdım. Düzdür? Onda mən burada 2x almaq üçün, burada x'in, tek x'in. Onda 2'ye vururam. Bunu 2'ye vuranı burada nə edirəm? 2'ye vururam ki bu 2'yə ixtisar gedəndə bu misalım qalsın yerində. Düzdür? Bu limiti nə oldu? 1. Cavab nə olacaq? 2 kökdə 2 olacaq. C variantı olacaq. Başa düşdünüz? Çox güc aşağı. Lap çox. Normal. Yaxşı, heç nə olmaz. Hə. Davam edək. Bunu yaddan çıxarmayın. Birazdan bizə çox lazım olacaq. Amma silmə, heç qoy qalsın orada. Mən sizin nəzərə alaraq Ramazan bunları çəkmişəm ki, baxa biləsiniz deyə. Davam edək. Hə, bu qalıb yoxsa yox? Emil yapmışam Emil? Yox. Emil heç baxıb testlərə. Emil, ayındır. X-dan 4 qoysam nə olur? 0 bölü 0 alınır. Ala bilərəm, törəmə. Ala bilərəm. Öz yerimdə. Vurgulara ayırmanı deyirəm bəs. Vurgulara ayırmanı hesab bilərəm. Bilərəm. Məxrəcdəki hasil 4. Cəmi mənfi 5 o nə var? Hasil 4 cəmi mənfi 5. Mənfi 1 ilə mənfi 4. Vuranda müsbət 4 eləyir. Topladığında mənfi 5 eləyir. Düzdür? Bunu kökdə x çıx 2. Kökdə x üstə gəl 2 kimi ayırma olar. A kvadrat çarpı B kvadratına görə. Burada da kökdə x çıx 2 var. Getdilər. X sayını 4 qoy. 4 çıx 1. 3 vur. 4'dən 2 çıxacaq. 2 üzə gəl 2. 12'də 1. C. 82 yazmışsan ki 83 qalabilirsən. Deməli bax. Burada 3 dənə limit hesablamaq lazımdır. X'in yerinə 0 qoyub, yəni daha doğrusu x 0'a yaxınlaşırda hesablamaq lazımdır bu limiti. X 0'a yaxınlaşırda hesablasam, limit x yaxınlaşır 0'a. Gətirib 0 qoysam, 0 üstə 16, 16 olur. 16'dan 4 çıx, 4 çıx, 4 sıfırlayır. 0 bölü 0 qeyri-müəyyənlik alınır. Nə edirəm? Törəmə alıram. Bu öz yerində. Və yaxud necəm? Qoşmasına vuracam. Qoşmasına vurub alacam. Aydındır. Bu öz yerində. Bir hesablayaq. Nə fərqi yoxdur. Törəmə yazaq. Mənə rahat törəmə gəlir. 1 yox. 2x'in x kvadrat törəməsi var. 2x. Bölünsün 2 kök altında x kvadrat üstə gəl 16 böl 1. X yenə 0 qoysam 2 vur 0. Bu 2'lər getsin. 0 böl nə olur olsun cavab nə olacaq? 0 olacaq. Deməli o birincinin cavabı nə oldu? 0 oldu. Yəni A bərabər 0'a. Bunu burada yazım qoy. A bərabər 0'a. Oha nə böyük oldu ha bu. Yaxşı. Sonra x 3'e yaxınlaşır. X 3'e yaxınlaşır. 3 qoysam bura birbaşa alınır cavab. 9, 16, 25. 5 çıx 4. 1 böl 3. 3'də 1 alınır da. Rahat 3 qoydum yerinə alındı 3'də 1. Okey. Getdi bu oldu. 3'də 1. Sonra sonsuzluğa yaxınlaşır. Sonsuzluğa yaxınlaşanda ardıcılığın limitidir. Ardıcılığın limitini mən bunları neynəməliyəm? Əslində bölməliydim də x-ə bölürdüm burada. X içəri girdi x kvadrat kimi belə bir şey yazmalıyım da baxın. Elə baxırsınız ki, elə bir ki 2 dəfə görsə müəllim danışır. Müəllim təzə bir şeylər danışır. Yeni əlifba kəşf edeyim. Məxrəcdə x bölü x limiti də yazaq xətri qalmasında. Burada kök altında x
x kvadrat bölü x kvadrat üstə gəl 16 bölü x kvadrat çıx 4 bölü x. 10 x bölü x bizə verəcək limiti 1. Burada 1 üstə gəl 0, 1 çıx 0. Cavab 1. Bu da oldu 1. Və ən nəhayət mənki bunları cəmini tap. 0, 3'də 1 və 1. Toplayanda 3'də 4 D variantı. 1 tam 3'də 1 eləyir 3'də 4. Yazmışdın onu. Başa düşdün indi, yoxsa yox? Davam eləyək. Neçə? 83 eynisidir 84. İkinci görkəmli limit. İkinci görkəmli limit nə idi? Bax. Ya. Deməli, necə? 1 üstə gəl 13 bölü x verməyiblər. Burada bunun tərsini almalıyam. Mən burada x veriblər. Burada 13 bölü x axı. Mən x-i, ya bunun tərsi nədir? Yox. Bunun tərsi x bölü 13'dür ha. 13 mənfi x nədir? Bunun tərsi 13 x bölü 13'dür ha. Mən bura özümdən 13 yazıram. Niyə belə etdim? Bunun tərsini burada alım deyə. Bunun tərsini aldım. Vurulsun 13 yazam. Niyə 13'ə vurdum misalı? Çünki burada x verib mənə. Mən burada x bölü 13 yazmışam axı. 13'də ixtisar geçsin deyə. Yaxşı, bunun limiti nədir? Y. Yəni bununla bu birinin tərsidirsə ikinci görkəmli limit. Y verir mənə. Y üstündə nə? 13. Cavab oldu nə? Y üstü 13. Amma biz bunu konkret demişdik əslində ki, birbaşa olaraq neyinə? Elə bu 13'dürsə götür 13 vur 1, 13 kimi yaz. 15 vur 1, 15 kimi yaz. Qabağındakı müsbət mənfi ona diqqət eləməlisən. Mənfi olsa mənfi olacaq qüvvətdə də. Yəni ki, burada mənfilər var. Bəli. Deməli, necə? Gəlirəm yavaş-yavaş. Misal üçün, burada biz bunu ayrı-ayrı yazıb belə gətirə bilərik ona. Amma birbaşa olaraq onun limiti elə ki, gəlir, qalır bizə ki, 1 vur 6. Y üstü 6 kimi. Bunu əmsalı buna vursan bitdi. Y üstü 6. 87 də həmin şeydir, bax. Bax. Bəli. 1 vur 9. Y üstü 9. Davam eləyək. Bunlar eyni tip suallardır. Hamısı y üstü 14, y üstü 16 belə gedir. Bax, burada mənfi var deyə. Bax. Bunun qarşısında mənfi var, görürsünüz. Mənfi 4 olacaq. Belə ki, bunun tərsini almaq üçün 4x-in tərsi nədir? 1 böl 4x düzdür. 1 böl x var, 4'ü yoxdur. Burada 4 yazanda, burada 4 yazmalıyam. Burada 4 yazmalıyam ki, 4'ə ixtisar geçsin, bunun tərsi alsın deyə. Bunlar bizə y verir, mənfi 4'də qalır orada. Y üstü mənfi 4 kimi olur. 92. 92'ni necə yazma olar? Bir baxaq. Yəni ki, yazmamısız qalıb, hə? Burada görsəniz, bu 2x üstə gəl 3 var, 2x üstə gəl 3'ü biz x yaxınlaşır sonsuzluğa. Yaza bilərik belə. 2x üstə gəl 1 üstə gəl 2 kimi. 1 üstə gəl 2 yəni 3 ilə düzdür. Niyə belə yazdım? Burada bu var da, bunlar gedəcək. Limit x yaxınlaşır sonsuzluğa. Onunla bu bölünür, ayrı-ayrı kəsrlər kimi yazsam. Bu isə mənə verir 1. Bunu buna böləndə isə 2 böl 2x üstə gəl 1. Bu da x. Yaxşı, bunun tərsi nədir? 2x üstə gəl 1 bölü 2. Bunu burada alındırmalıyam. Yaxşı mı? Neyinirəm? Götürürəm. Bunun tərsini alındır. Yazıram bunun tərsini burada. Elə ki 2x üstə gəl 1 böl 2. Bizim misalımızda nə var idi? Ancaq x var idi, düzdürmü? Ancaq x var idi da. Biz elə bir ki bunun necə? Yəni 2 əlavə eləmişik, 2 də bölmüşük. Təsəvvürlə ki, bu deyil, misal deyil, hə? Misal öz yerində qalsın deyə. Mənim burada x-im var idi, düzdür?
vurulsun. Bura çox qarışdı o hissəsi. Ben aşağıda yazım bu hissəsini. Davam edeyim de orada. Bax, elə bir ki, bax, qulaq as. Xırda yazım. Bunun tərsi oldu 2x üstə gəl 1 bölü 2. Bizim misalımızda orada x var idi. Vurulsun bunun tərsinə. Nə? 2 böl 2x üstə gəl 1-ə. Bir nətər? Bax, fikir ver. Qüvvətin qüvvətinə nə olur? Qüvvətlər nə olur? Vurulur. Telefon qırağa qoy. Qüvvətin qüvvətinə qüvvətlər vurulur. Mən götürüb bu qüvvətə vursam, 2x üstə gəl 1 ilə 2x üstə gəl 1. 2-dən də 2 ixtisar gedəcək. Nə qalacaq? X qalacaq. Misal dəyişməyib ki. Hər şey yerində qalıb. Mən bunu niyə belə yazdım? Buradakı limiti ala bilir. Bu limit mənə verir? Y verir. Y. Bu limitdə bura keçir. Bu limit bura üstə gedir. Y üstündə limit x yaxınlaşır sonsuzluğa. X-i 2'ye vuranda 2x böl 2x üstə gəl 1. Bu limiti bizə nə verir? Ardınızdakı limiti kimi baxsaq. Əmsalları bölürdü bir-birinə. X-in əmsalı 2, X-in əmsalı 2. 2 bölü 2, 1. Y üstü 1. Y üstü 1 də Y qalır. Eyni şeyi buradan edə bilərsiniz. Cəhdləyək. Əslində cavab görsənir. Yəni, neyi yəsən burada? Burada 3x üstə gəl nə? 1 üstə gəl 3 olacaq. Sonra 3 böl 3x üstə gəl 1'dir. Burada tərsi olacaq. 3x üstə gəl 1 bölü 3 kimi. O isə y verəcək. Bəli, qüvvətlər eyni şey, eyni proses olacaq. Eyni misal. Yenə y qalacaq. Bəli. Bax bunun misal üçün yazmağa cəhd göstərsək. Ama burada ne edirəm? Ayrı-ayrı kəsrlər kimi yazıram. Limit x yaxınlaşır sonsuzluğa. X bölü x 1 çıx 9 böl x. Bunun tərsi nədir? Mənfi x böl 9. Düzdür? Bəs mənim misalımda nə var idi? 2x. X'imiz var. X'imiz var. Deməli 2 mənfi də var. Mənfi. Mən xərciki 9 da buraya yazıram ki, mən bunu, bax, mənfi 2 vur 9'u bura vuranda, mənfini mənfiyə vuranda müsbət, 9'lar da ixtisar gedib 2x qalır. Biz burada biraz yaradıcı olmalısınız. Özünüz belə o hissəni görməyə lazım. Orada alındıra bilməlisən. Məqsəd nə idi? Bunun burada tərsini alındırmaq. Bu mənə verir? Y verir. Üstündə nə? Mənfi 18. Tez yazmaq olur? Bəli. Mənfi 9 vur 2. Qapalı solda hə olar. Yaxşı. 96. Qalıb yoxsa yazmısınız? Təbii ki, normalda. Normalda qalmalı. Yazmaq normallıq olar da. Yaxşı. Necə? Əslində yazmaq normaldır. X'in yerinə pi qoyanda 7 vur pi, 7 pi'də 0 alır. Ümumiyyətlə, koşun, yadda saxlayın ki, sinusda burada kəsir olmayan da cavab 0 olur. Yəni, pi'ni bura qoydum var. 7 pi deyil, 0'dır. 5 pi deyil, 0'dır. Düzdür? 0, bu da 0. 0 bölü 0. Hörmə almaq daha sərfəlidir. Mən burada cəmi hansısa çevirib yaza bilərəm. Cəmi hansısa çevirsəm, orada nə olacaq? 2 sinus bunların fərqinin yarısı, vur kosinus cəminin yarısı. Orada alına bilər əslində. Bunların fərqi bizə nə verir? 2x verir. 2'ye bölündə x qalır. Yenə pi qalacaq. Yenə 0 olacaq. Tezdən törəməyə gedəcək. Çətin olacaq. Bir başa törəməni burada alaq. Sinus 7x'in törəməsi. 7 kosinus 5x'in törəməsi qalsın sinus 5 kosinus 5x bölünsün 1. X'a yerinə pi qoyanda 7 pi 5 pi. Kosinus təklərdə mənfi 1 alır, cütlərdə 1 alır. Deyir ki, bax belə deyildi. Bax belə. Bura 0'dır, bura pi'dir. Kosinus burada 2 pi deyək də.
0, 2 pi'də, 4 pi'də, 6 pi'də, 10 pi'də, 8 pi'də kosinus 1 alır. Təklərdə 1 pi'də, 3 pi'də, 5 pi'də, 7 pi'də, 9 pi'də mənfi 1 alır kosinusumuz. Ona görə bunlar mənfi 1'lərdir. 7 vur mənfi 1. Mənfi 7. Çıx. Müsbət 5 böl 1. Mənfi 2 qaldı. Mesela 6 niyə yazmışam onu bilmirəm. Cavab mənfi 2'dir. Bir daha cavab baxın görüm deyir. Bəlkə mən səhv eləmişəm nəysə. Yoxsa burada səhv elədik. 7 pi. Bir tane zəhmət olmasa cavab baxın görüm. Cavab deyir yoxsa C'dir. D'dir. Hı? Cavab deyil. Ha, tamam. Yani 7 mənfi 7 5 böl. Bəs necə olub mən oraya şey yazmışam 6? Yəqin başqa şey. Ya o birisinin cavabı 6 bəlkə. O birisinin bir şey. Yox, bu A'ya görə 6 yazmışam. Bəlkə yəqin bunun üstünə. İndi baxaq da. Yəni buna baxaq. 97'ye baxaq. Necə? Deməli, x kvadrat çıx 4. Buraları ayıraq. Məxrəci. X çıx 2. X üstə gəl 2. Bax uşaqlar. Limit x yaxınlaşır 2 yazıblar. Mən 2'ni bura qoyanda bunlardan hansı sıfıra çevrilir? Bu. Bu surətdə də olmalıdır ki, ixtisar getsin, məxrəci sıfıra çevirməsin. Bilirsiniz necə? Və yaxud da yazılı misallara fikir verirsinizsə, elə eyni şey olur. Yəni burada da x çıx 2 olmalıdır ki, bunlar ixtisar getsin, məxrəc sıfıra çevrilməsin. İndi gəlirəm bura. Əgər bu x çıx 2'dirsə, buraları ayıranda cəmi ortadakı verməlidir. Vietlə yox ha, buraları ayıranda özü verməlidir. Burada mənfi 5'dirsə, mən bura x çıx 3 yazmalıyam ki, bu bizə nə versin? Yəni ixtisar getsin, limit ala bilim də. Və mən bura x çıx 3 yazanda, x çıx 2'ni x çıx 3'e vurduqda, x kvadratı çıx 5x, mənfi 2'ni mənfi 3'e vuranda müsbət 6 eləyir. Yəni A'nın qiyməti 6'dır. Aydındır, A'nın qiyməti 6'dır. Və bunun limiti nə olacaq? Bunlar ixtisar getdi. 2 qoy bura, 2 çıx 3. Mənfi 1, 2 üstə gəl 2, 4. Nə oldu? Mənfi 4'də 1. Bu da B'nin qiyməti oldu. B'nin qiyməti. Adı 6 idi. 6'nı mənfi 4'də 1'ə vuranda da mənfi 1,5. Aydındır. Bayaq bunu oxşar son yazmışsın yuxarıda. Kotangeslə bağlı. Burada götürüb tangensin yerinə sinus və kosinus yazırsan, alırsan belə bir ifadə. X çıxılsın pi bölü 2 vurulsun sinus x bölünsün kosinus x. Pi bölü 2 qoyanda yerinə 0 bölü 0 qeyri-müəyyəni alınır. Nə edirik bəs? Törəmə alırıq. Bunun törəməsi bizə nə verir? 1 vurulsun sinus x. Üstə gəl, bu qalır. Vurulsun nə? Sinusun törəməsi kosinus x. Məxrəcdə kosinus törəməsi mənfi sinus x. Və pi bölü 2 qoyanda x-nin yerinə bura gedir 0'a. Burada olur 1 böl mənfi 1. Cavab olur mənfi 1. Neyi yiyəcəm burada? Qoşma. Çünki altı gördünüz qoşma fikirləşmə olayı. Qoşmasına getsin. Hə, bax. 100'də. Bayaq danışdım bir balaca bu haqqda, bir daha danışım. Mən x kubu çıxılsın 8'i bunları ayırsam nə alıram? X çıx 2. X çıx 2 sonra 2x üstə gəl 4. Limitə fikir verin. Limit neyini yer orada? X'e yaxın, 2'ye yaxınlaşır. Mən 2'ni bura qoyanda 0'a nə çevrilir? Deməli, burada da x çıx 2 olmalıdır ki, mən bunları ixtisar elə bileyim. Aydındır? Çatdı fikir vermək istəyirəmsə. İxtisar edəndə artıq 0 bölü 0 olmayacaq da normal bir şey olacaq. Anlaşıldı mı? Yaxşı. İndi yuxarıda fikir verin. Mən bura mənfi 2 yazmışam. Mənfi 2'ni nəyə vuranda müsbət 2b alaram? Hı? Mənfi b'yə də. Mənfi b'yə. Mənfi 2'ni
Mənfi B-yə vuranda, mənfini mənfiyə vuranda müsbət 2B-ni alacam da burada, düzdür? Yaxşı. Bunlar gedib ixtisara. Limit x 2-yə yaxınlaşanda cavab nə olub? 1 olub. Gətir x-a yenə 2 qoy. 2 çıx b bölünsün 2'nin kvadratı 4 üstə gəl 4 üstə gəl 4 bərabərdir 1. 2 çıx b bərabərdir 4 4 4. 12 vur 1 12. B olacaq nə? Mənfi 10. B variantı. Anlaşıldı nə etdiyim? 101, 102 rahat sollara oxşuyur. 103. Təbii ki, deyəcəm törəmi al qoy yerinə yaz. Amma mən bunu siz üçün boş yer saxlamamışdım bayaqdan. Burada bir çıx var ki, hara getdi o? Bir çıx, kosinus 4x. İndi bax, burada kosinus 2x yazılıb. Götürürəm bu 4'ü 2 eləyirəm. Onda bu nə edəcəm? 1x. Düzdür, dedi ki, bunun yarısı olmalıydı da, bayaq danışdı o barədə. Bunu sileyim. Aysu yazdım mı Aysu? Hə. Bax uşaqlar. Bunu ayrı-ayrı limitlər kimi biri belə, biri belə yaza bilərəm. Yaza bilərəm. 1 çıx kosinus 2x nə verəcək? 2 sinus kvadratı x böl x'in kvadratı üstə gəl 2x'in kvadratı böl x'in kvadratı. Düzdür, ayrı-ayrı yazdım da. İlki limit var da, burada ümumi ifadədə limit var. X yaxınlaşır sıfıra var, belə. Bərabərdir. Gedir bu x kvadratlar ixtisara, gedir. Bəs bu 2'yi də limitin qarşısına çıxarda bilərəm, bəli. Elə ki, misalımız olacaq belə. 2 limit x yaxınlaşır sıfıra sinus kvadrat x bölü x kvadrat üstə gəl limit x yaxınlaşır sıfıra 2. Bu 2 qal baxı burada. Bərabərdir. Uşaqlar, burada kvadratları görürsünüz. Kvadratları. Bu kvadratları belə yaza bilərəm. Bax belə. Bax belə kvadrat kimi yaza bilərəm. Yaza bilərəm. Limit də nə idi? Tərbiyyəsi uşaq. 7 girdi ora. Bu mənə nə verdi? 1 verdi. Çünki görkəm limitli də. 2 vur 1'in kvadratı 2 üstə gəl limit sabit edən limiti özünə bərabərdir. Cavab 4. Aydındır, qərib. Bəli. Bəli, aydındır. Yaxşı. Yaxşı aydındır. Burada artıq mikrofon səsi dayandığı üçün əlavə səs yazıram. Deməli 105-ci sual fikir verin. 1 çox kosinus 2x bölü x kvadrat var. 105'ə fikir verirsinizsə. Həmin hissəni yuxarıda da 103'də də izah etmişik. 1 çox kosinus 2x bölü x kvadrat eynisi var orada görürsünüz. Ona görə də onun cavabı elə 2 olacaq. Yəni oradakı limit x sıfıra yaxınlaşır 2 var. Sabit hissə o olmayacaq. Yəni belə deyim də əvvəl götürəcəyik. Cavabı 2 olacaq. Və 1 çox kosinus 4x bölü x kvadratda isə dikkat edirsinizsə orada 1 çox kosinus 4x var. Orada 4 yazsam bu olacaq 2. Deməli belə çıxır ki, yəni bütün dərs əsnasında bundan danışmışıq da. Orada kosinusda neçə yazıbsa sinusda onun yarısı olur da. Və bu hissəni dəyişəndə 2x. Mən o 2x alındırmaq üçün orada indi gözləyin, görün dəqiqə. 2 çıxır önə, limitin önünə, düzdürmü? Limit x yaxınlaşır sıfıra. Deməli, mötərəzənin içərisində indi sinus kvadratı 2x olmalıdır orada. Aha. Kvadratı çıxartdım önə və orada 2x aşağıda nə olmalıdır? 2x olmalıdır ki, görkəmin limiti alınsın. Ona görə də indi məxrəci 2 yazacağım. Orada 2x'i göstərelim, görürsünüz. Aşağıda da 2x olmalıdır ki, görkəmin limiti alınsın. Və bura 2 əlavə etdiyimiz üçün misal dəyişməsin deyə onu 2'ye də vurmalıyam. Və limitin o hissəsi bizə verir, görkəm limiti olduğu üçün 1 verir. Bu hissə bizə 1 verir. 1 vurulsun 2. 2 olacaq. Kvadratı 4. 2'ye də vuralım 8. Cavab oldu 8.
Bu 104 idi. 105 biraz əvvəl izah etdik ki, 103-dəki birinci hissə ilə 105-in özü eynidir. Sonra davam edək. 106-da, baxın, 106-da məsələdən ibarətdir. Yəni, törəmə alaram, qoyaram yerinə və yaxud bunları ayırıram. Yazaram. 107-də həmçinin 107-də misal üçün x kvadrat çıx 3x üstə gəl 2 var. Üstə gəl, hansıdır ki, cəmi mənfi 3 olan nə var? Müsbət mənfi 2 ilə mənfi 1. X çıx 2, x çıx 1. Məxrəcdə isə hasili 3 cəmi mənfi 4 olan mənfi 1 ilə mənfi 3. Mənfi 1-lər, yəni x çıx 1-lər ixtisar getdi. Qaldı x çıx 2 bölü x çıx 3. Onda yerinə 1 qoyanda 1 çıx 2 mənfi 1 bölünsün 1 çıx 3 mənfi 2. Cavab olacaq 2-də 1. Sonra burada ya törəmə ilə yazmaq olar, ya da necə qoşmasına vurmaqla. Eyni ilə 110 nömrəli suallara. Ya qoşmasına vura bilərsiniz məxrəci. 1 çıx kökdəki sinus x-i 1 üstə kökdəki sinus x-ə vurmaq olar. Və yaxud da ki, kosinus 2x-in açılışını yazmaqla olar. İndi orada izahını verəcəm, görəcəksiniz. Deməli, kosinus gözləyin bir dəqiqə. Baxın, kosinus 2x 2x yazanda sinus olacaq 1x, düzdür? Yəni, kosinus 2x nəyə bərabərdir? 2 sinus kvadrat x 2 sinus kvadrat x bərabər 1 çıx kosinus 2x. Kosinus 2x sola, 2 sinus x sağa atsam, misal olacaq belə. Kosinus 2x bərabərdir 1 çıx 2 sinus kvadrat x olmalıdır. Aha, 2 sinus kvadrat x olacaq. Orada da bunları ayırsam, orada uşaqlardan soruşuram ki, a kvadrat çıx b kvadrat üstürünü soruşuram və nümunələr yazıram ki, kvadrata bunları ayırmayı görsünlər şagirdlər. Yəni a kvadrat çıx b kvadrat nəyə bərabərdir? A çıx b, a üstə gəl b-yə bərabərdir. Onu deyirəm orada. Və bundan sonra x kvadrat çıx 6 yazsam nə olur? X çıxılsın kökdə 6, x üstə gəl kökdə 6 olacaq. Şagirdlərdən soruşuram o hissədə, ona görə dayanmışam orada. Və belə olsa kökdə x kökdə 6, kökdə x gəl kökdə 6 kimi olur. Onu da qeyd edirəm və bu misalımızda bunları ayırsam olur 1 çıxılsın kökdəki sinus x və 1 üstə gəlsin kökdəki sinus x olur. Və bu ifadəni surətdə yazsam, məxrəclə o ifadənin birinci mötərizə ixtisar edəcək. Nəticə etibarilə qalacaq 1 üstə kökdəki sinus x. Sinus x-in yenə pi bölü 4 qoyanda sinus pi bölü 4 kökdə 2 bölü 2 alır və onu kökdə 2-yə vuranda olacaq 1. 1 üstə gəl 1 cavab olacaq 2. Bu hissədə orada izahını vermiş oluram. Bəli. Bərabərdir. Kökdəkilər 2 verir, ixtisar edir. 1 qalır, 1 üstə gəl 1 cavab olur 2. Və yaxud da ki, orada da məxrəci qoşması olmağı dedim biraz əvvəl. O cür yazmaq olur. Ən pis halda törəmə alıb yazmaq olur. Yəni, 3 dənə variantla o izahını vermiş olur orada. Törəmə alıb da yazmaq olur. Orada izah edirəm ki, yəni bunu tərsinə vermək olardı. Məxrəci bunlara ayırmaq, yəni məxrəci qoşmasına vurmaqla yazmaq olardı. Tamam. Sonra gəlir 111. Eyni sualdır. Kökdə 2 kosinus x çıx 1 yazılıb. Bilməliyik ki, 2 sinus kvadrat x bərabərdir 1 çıx kosinus 2x olduğu kimi, deməli bunun kosinus sonlu variantı da var. 2 kosinus kvadrat x bərabərdir 1 üstə gəl kosinus 2x. O da bunları ayırsam 1 üstə gəl, yəni bayaq kimi kosinus 2x-i göstərsəm 1 çıxılsın 2 kosinus kvadrat olacaq. Necə olacaq deməli? Kökdə 2, 1 çıx kökdə 2 kosinus kvadrat, 1 çıx kökdə 2 kosinus kvadrat və s. bu şəkildə eyni ilə yuxarıdakı misal kimi. Burada fikir verirsiniz, x sinus x kvadratdır, böyle x yazılıb da. Biz onu görkəmliyə gətirmək üçün aşağıda x kvadratı almalıyıq. Ona görə də aşağı x kvadrat yazanda gerək ki, misal yenidən x-a vuraq. Və o da bizə verəcək, nə verəcək? 1 vur 0. Deməli, görkəmli ünitə gətirmək üçün
X kvadratsa neyine burada? X kvadrat alındırmalıyam ki bunlar bir geçsin də. Buna x kvadrat alındırmaq üçün neyniyim? Aşağını x'e vurdumsa buranı qaytarıb x'e vurum ki misal nə olsun? Dəyişməsin də. Başa düşürəm. Buradakini burada alındırmalıyam da. Bu limiti mənə nə verir? 1. X sıfıra yaxınlaşır. 1 vur 0. Cavab verin də, hə? 0. Hamı mənə baxır ki, diyorsun, nə olacaq? 1 vur 0 nə olacaq? 54 olacaq. Eyni proses. Hı? Yo, orada x bu argümentdir, burada bölə bilmərsən. O argüment, eləyə bilmərsən. Burada da 0 olacaq da, x kubu deyil. Kubu alındırmaq üçün x-ə vururuq. Yaxşı. Şimdi deyəcəm qoşmasına vur. Bunun qoşmasını tapa biləndəyiz. Nədir bu qoşması? De görüm yaxşı. Aha, neçə tapamayam deyir. De görüm qoşmasını. Bunun qoşması əslində bilsən nədir? Bax budur. Biz nədir bu? A çıx B. A'nın kvadratı üstə gəl. A, B üstə gəl B'nin kvadratı. A kubu çıx B kubunun ikinci mötərizisidir. Yatma bala, yatmağa gəlməmişsən. Çox belə şeydir, gedə bilərsən, dur get. Çox sıxılırsan sən yəni, çox maraqsızsan. Deməli, nə edirdik? Harada qalmışdıq? Qoşmasına vurmuş olsaydım əgər, bu ifadəni, bunun qoşması budur. Bunun qoşmasına vursam əgər, bunlar vurulub açılanda nə olacaq? Bunun kubu çıx, bunun kubu. Bunun kubu mənə verir? X. Bunun kubu da 1 verir. X çıx 1, getdilər ixtisara. Sürətlə nə qaldı? Ne bu? X sayıyla 1 qoy indi. 1, 1, 1. Cavab 3. Vəssalam. Və ya törəmə. Amma törəmə almaq asanlaşa gəlməyəcək ha. Kök altında 3-cü dərəcədən x-i mən x üstü 3'də 1 kimi yazsam, sonra bundan törəmə almaq istəsəm, mənə nə verəcək bu? 3'də 1, bu önə gəlir, vur. Buradan da 1 çıxıram, mənfi 3'də 2. Belə deyil. Bu nə deməkdir? Qüvvətdəki mənfi nə iş görür? Bunu məxrəcə atır. Qüvvətdəki kəsir nə iş görür? Kök altı gətirir. Bunun cavabı olur 1 böl 3 kök altında 3-cü dərəcədən x-in kvadratı. Bunun törəməsi də. Təkcə bir dənə bunun törəməsidir bu. Bunun törəməsi 1. Ümumi misal hansı şəkildə düşəcək? 1 bölünsün. Bunun törəməsi də 1 böl 3. 3-cü dərəcədən x-in kvadratı. X-dan yerinə 1 qoy. Bu getdi. 1 böl 3'də 1. 3 qalxdı yuxarı. Cavab oldu 3. Tamam, ben de gördüm onu. Yine de cevabı 3 gördük. Hamısı buradan ne olacak? Koşma olacak, koşma olacak, koşma olacak. Geldik bura. Bunda koşma olmayacak, yok. Aslında biraz evvel yazmışıq oxşarın. Ama biraz evvel yazmışıq. İndi bunu bir daha oxşataq. Yaxşı. Bayaqki misal bitmişdir, hə? Bitdi videodan, yoxsa yox? 1 sık 30x. Burada x verib. Burada x olsa, burada x olsa, burada ne olacaq? X böl 2 olacaq. Düzdür? Bu misal gətirəm bu şəklə. Limit x yaxınlaşır 0'a. Sürətin yerinə bunu qoyuram. 2 sinusun kvadratı x böl 2 böl x kvadratı. Bu ikini sabit kimi önə çıxara bilərəm. Bəli. İndi burada bunun tersi görürsün yoksa yok. Daha doğrusu tersi demeyeyim de eynisi. X bölü 2'ni görürsün burada. Yoktu da. Ama nəzərə al ki burada kvadrat var. Kvadratı neyniyim? Yuxarı çıxarım. Getdi kvadratlar buradan. Necə eləyim indi burada x bölü 2 almaq üçün? Bu x bölü 2'dir. Burada x'tir. Neyniyim? Buraya 2 yazın. Burada neye vurum? 2'ye yok. 2'ye vursam 2'də 1'e vurmalıyam da. Bunlar mənə 1 verir. 2'də 1'in kvadratı 4'də 1. 2'ye vuranda 2'də 1. Törəməni yazma olar müəllim? Bəli. 1'in törəməsi 0. Çıxılsın koç törəməsi mənfi sinus x.
bölünsün x kvadratı 2x. 0 qoysam 0 bölü 0 yenə qeyri-müəyyən alır. Nə edəcəm? Bir dənə törəm alacağam. Bunun törəməsi mənfilər müsbət verəcək. Kosinus x bölünsün 2x törəməsi 2. Kosinus 0-dan nə alır? 1 alır. 1 bölü 2, 2-də 1. Bitti. Təbii ki, rahatdır. Törəmə daha rahatdır, təbii ki. Ona görə mən törəməni kəsər limitə keçdim ki, yaza biləsiniz deyə. Valla belə yoxdur da orta məktəb proqramında. Ona görə də verməyə bilərlər. Kəsə bilərlər. Hə. Nə düşünürsünüz? Neyniyək? Siz deyin də buna heç olmaz. Görməyin nə mənə? Bunun yerinə 2-dirsə burada yarısı olacaq. X olacaq. Sürətin yerinə yazıram. 2 sinus kvadratı x bölünsün nə? X vurulsun. Uşaqlar sinus 2x'ın, baba sinus 2x'ın açılışını bilirəm. Nədir? 2 sinus x kosinus x'dir. Getdi ikilər. Sinusların biri getdi buradan. Nə qaldı? Sinus x bölünsün. X vurulsun kosinus x. İndi siz əslində bunu törəmə yaza bilərsiniz. X-dan 0 qoysam nə olur? Əslində orada birbaşa törəmə ola bilər. Birbaşa törəmə olsaydı nə olacaq ki? Necə? Yox, burada törəmə ola bilməzdim ki birbaşa. Ala bilərdim, orada hasıl var, yenə sinuslar gəlir. Neysə, indi burada Allah törəməmizi rahatlaşdırmışıq da. Yəni buna nisbətdə bu daha rahatdır da. Törəmə alsam, sürətdə alacam kosinus x. Məxrəcdə kosinus x üstə gəl, 1 vur sinus. Yox. Ki, x vur mənfi sinus da. X vur mənfi sinus x. X-a yəni 0 qoyunda bu getdi 0-a. 1 bölü 1 cavab qaldı 1. Eyni sual demək olar ki, rəqəm, ki burada bu misalda 2-lər idi. Burada 4-lər qoyublar. Aşağı yuxarı eyni sualdır. Yazarsınız. Burada nə edə bilərəm? Deməli, belə edə bilərik. Baxın. Uşaqlar, limit x yaxınlaşır pi bölü 2-yə, kökdə 2. O moduldakı sinus 4x-i görürsünüz. Mən onun yerinə yaza bilərəm. Deməli, kök altında sinusun kvadratı 4x. Yaza bilərəm. Bəli. Bərabərdir. Köklərin dərəcəsi eynidir. Ortada vurma var, bölmə var. Onda bir dənə opsiya kök ala bilərəm də. Bunların hamısı ümumi bir dənə kök ala bilərəm. Limit də içəri daxil olacaq. Onda bir dənə misalımız belə bir şey ola bilər. Limit x yaxınlaşır pi bölü 2-yə. 2 sinus kvadrat 4x. Hə, mən 1 çıx kosinus 4x-i yenə yazım. 1 çıx kosinus 4x-i yenə yazım. 2 sinus kvadrat 2x. 2 sinus kvadrat 2x. Bu ikilər getdi. Normalda, buranı silim, qarışması misallarımız. Normalda sinus 2x'ın açılışı 2 sinus x kosinus x'tir. Əgər burada 2'nin yerində 4 yazıbsa, onda bunlarda 2'lər olur, yarısı olur da. Əgər bunun kvadratıdırsa, onda bunların nə olacaq? Kvadratları olacaq. 4 kvadrat olacaq. Yəni bir sözlə limit, köklə var bu arada, x yaxınlaşır pi böl 2'yə. Bunun açışı mənə 4 sinus kvadratı 2x vur, kosinus kvadratı 2x verir. Burada da sinus kvadratı 2x var. Sinus kvadratı 2x da gelir ixtisara. 4 kosinus kvadratı 2x. Pi bölü 2'ni gətirib x'e qoysam, 2 ilə pi ixtisar, 2 ixtisar pi qalır. Kosinus pi'dən nə alır? Mənfi 1. Kvadratı müsbət 1. Müsbət 1 4'ə vuranda 4. Limitin cavabı oldu 4. Kökdən də çıxır 2. Düşər mi? Düşər. Blok sualı.
Siz də baxacaqsınız ki, ay bu nə? Müəllim nəsə deyirdi, nəsə var idi ki, getdi bir sual. Onun üçün uşaqlar işləmək lazım. Bu da ona oxşardır. Bu da sizə qalsın. 4-ləri yerinə 6 qoyublar. Aydındır. Bəlkə bu başqa yol yazaq. Yazaq. Hı? Yaşayanmış bu zəif. Hı? Niyə yox? Bunun bu dəqiqə yazdığımızın tərsi olacaq da. Bu dəqiqə yazdığımızda yuxarıda modulu mən kvadrat kökün altına saldım. Amma burada başqa şey deyəcəm. Burada götürüb deyəcəm ki, bu isə əslində bura bax. Bura. 6 qaçsam bura 2-nin yerinə. Burada nə olur? 3 olur, elə deyil. Düzdür? Deməli, bu isə əslində 2 sinus kvadratı 3x-dir. Başa düşdüm onu? Hə? Yaxşı. Kök altından çıxsa kökdə 2 qalır. Bu da modulda sinus nə olur? 3x olur. Düzdür? Kökdəki ilə kökdəki ixtisar gedir. Düzdür? Limit sinus 6x böl 3x yazılır. Gətirib x-a yeni pi qoyanda 6pi 3pi bizə nə verir? 0 böl 0 verir. Neyniyəcəm? Törəmə alacağım. Sinusun törəməsi mənə verəcək modulda var bu arada. 6 kosinus 6x modulu qoyaq yerinə. Burada da 3 sinus, yox kosinus 3x. Düzdür? Hə? X-a yəni pi qoyanda 6pi və 3pi ilə 1 və -1 alır. Modullardan 1-lər çıxır. Getdi. 6 bölü 3 2. Olsun, problem yoxdur. O cür olur, yazma olur. Hə. Burada da ayıra bilərsən. Yaxşı, törəməsi yazmaq üçün ayıra bilərsən. Məsələn, 6x-i yaza bilərsən. 2 alfa kimi. Sinus 2 alfa düsturu var. Sinus 2 alfa nətərdir? 2 sinus x kosinus x deyil. Hə? İndi bu 6 yazsam bura 3 olacaq da, yarısı olaraq 3x olacaq. Yəni misalımız necə olacaq bu misal, bu hissəsi? Modulda 2 sinus 3x kosinus 3x məxrəcdə sinus 3x. Getdilər. Pi oyanda bura -1, modula müsbət 1, 1 vur 2, 2. Törəməsini yaza bilərsən. Bu sizə tanış gəlir bu. Buralarda olmalıdır. 104 ilə bu haşiyə alınıb eyni şeydir. Cavabı deyəsən 8 olmuşdu. 2 vur 4, 8 olmuşdu. Bunun qabağında da x bölü x var, 1 verir. O da cavab olacaq 9. Tamam edək. Video çəkir, yoxsa dayanır? Bu da o qəbildən yazma olar əslində. Gəldim bura. Yaxşı. Mən bunun limitinə baxmaq üçün, yəni hesabıma rahat olsun deyə, burada nə görürəm? 1 bölü n. Deyirəm ki, əgər bu məxrəcində də 1 bölü n olsaydı, nə olardı? Onun limiti nə olardı? 1 olardı, elə deyil. Bu 1 bölü n-i aradan qaldırmaq üçün bunu elə bir ki, n-ə vurmalıyam da, yoxsa n-ə yox, 1 bölü n-ə vurmalıyam. Bir dəqiqə. 1 bölü n-ə vurmalıyam da, n-ə yox. Yəni 5n çıx 1-i vururam 1 böl n-ə, vururam sinus 1 böl n böl 1 böl n. Uşaqlar, bu 1 böl n-lər ixtisar gedəndə bu misal olduğu kimi qalır yerində. Bunu silim, çaşmayasınız deyə. Bu misal olduğu kimi qalır. Bu da bax, bura bax. Bu hissəyə bax. Bu mənim misalımdır. Burada 1 bölü yazır, bura 1 bölü. Bu 1 bölündən ixtisar getsə, hər şey öz yerindədir. Müəllim, niyə 1 bölü n yazdınız, k yazardınız elə? Niyə m yazmadıq? Niyə n yazdıq? Burada 1 bölü n deyil.
Burada da onu yazmaq istəyirəm ki, bunun limiti mənə versin. Birinci görkəmli limit 1 versin. Bunun limiti oldu 1. Bu getdi. 5 en çıx 1'i 1 bölü n'e vuranda belə olur. Bunun limiti nə olacaq? Əmsallar 5 bölü 1. 5. Eyni şey 127 olacaq. Burada qeyd eləmişsiniz, elə baxırsınız. Chips kol gətirməmisiniz. Gətirəcək chipsindən, koladan bir kənara baxardıq buradan. Gəlin də siləyərsən. Gəlin nəsə gətirək. Yaxşı. Xətti funksiyadır, yəni kayıq üstə gəlb edir. Bir də başqa bir funksiya verir bizə. 2 dənə funksiya var, orada çıxma varsa bunları nə etməliyəm? Ortaq məxrəcə gətirməliyəm ki, neyim? Limitini hesab edə bilim də, bir misal gətirməliyəm. Bir dənə kömək edin də mənə, indi baxacağım, heç olmasa bunda kömək edin, burada danışım biraz. Bunu ortaq məxrəcə gətirin görüm. Bu çıxılsın budur da. Yaxşı, yazım da ona da yazım. Hay dünya, siz nə uşaqlarsınız ha? Çıx, x kvadrat üstə gəl 2 bölü x. Bura bir atıram. Kx kvadrat üstə gəl bx çıx. Çıx 2. İndi bu sonsuza yaxınlaşır limit. Limit sonsuza yaxınlaşır, bu ardıcığı limitidir, düzdür? Bu ardıcığı limitidir, bu bitib deyəsən, hə? Yəni şarjör dəyişdirək. Nə edirik? Hətta x-ə bölür, yox. X-ə bölə bilmərsən də burada. Burada x kvadratda var axı. Bax, yine 2 verin. 2 versin, bunun limitini 4 yazıblar. 4 yazıblar, 4. Limiti var, deməli, 4. İndi məsələ bundan ibarətdir ki, axı burada x kvadrat var, burada x var. Deməli, belə başa düşürük ki, bunlar bunu islah etməlidirlər. Bunlar yoxa çıxmalıdır. Qalmalıdır bx çıx 2 bölü x və bunun da limiti olmalıdır 4. Çatdı fikrim. Yəni, bu gedməsə buradan. Burada kvadratda, burada dərəcə 1-dir, cavab olardı sonsuzluq. Sürətin dərəcəsi böyük olduğuna görə. Səbirli ol, bəli. Sürətin dərəcəsi böyük olur, bu arada sonsuzluq olardı. Amma burada hal-hazırda bunlar nə olub? İslah olublar. İslah olmalıdırlar. İslah ola bilməsi üçün k neçə olmalıdır? 1. Burada mənfi 1 var axı burada. X kvadrat qabanı mənfi 1 var. Bu da 1 olmalı ki, bunlar islah ola bilsinlər. Bunlar islah olandan sonra bizim misalımız bu şəklə düşür. Bunun da limiti nə olacaq? B böl 1, 4 isə B olacaq 4. Və nə soruşur məndən? K vur B'ni soruşur. K üstə gəl B, K üstə gəl B. 1 üstə gəl B, 4, 5 olacaq. 6 yox, 5 olur. Bu misalda 3 qoyanda yerinə 9 vur 4, 36 üstə gəl 64, 100-dən 10 çıxır 10 bölü 10 0 verir, 10 çıxır 10 0 verir, 3 çıxır 0 verir, 0 bölü 0 var. Qoşmasına vura bilərəm, düzdür? Qoşmasına vurub yaza bilərəm. Qoşmasına vurub yaza bilərəm. Salam. Əli əyləşdi o tərəfdə. Əli orada əyləş, otur yerdə rahat. Deməli, qoşmasına vurmuş olsam, surətdə nə alacağım? 4x kvadrat üstə gəl 64 çıx 100 bölünsün. Məxrəcdə isə x çıxılsın 3. X çıxılsın 3. Vurulsun nə? Qoşması almışam. 4x kvadrat üstə gəl 64 çıx üstə gəl 10. Düzdür? Yaxşı, burada bunu necə ixtisarlayaq? 64-dən 100 çıxan nə olur? Mənfi 36 qalır. Mənfi 36. 4-ü ötəzi xaricinə çıxarsam, x kvadrat çıx 9 qalır. X kvadrat çıx 9 da x çıx 3 və x üstə gəl 3 deməkdir. X çıx 3-lər getdi. İndi x-a yəni 3 qoyaq. Bu 3 qoyaq. 3 üstə gəl 3. 6. 9 demə 6 eləyir. 6 vur 4, 24. 9 vur 4, 36 üstə gəl 64. 100-dən 10 çıxacaq, 10 üstə gəl 10, 20. 24 bölü 20. Sonsuzluğa yaxınlaşanda ardıcığın limiti kimi baxsam, kökdə 4 böl 1. Yəni 2. Cavab. Üstə 2 gəlsəm bunu, 2 tam gəlsəm. 2 tam, bunlar ixtisar gedir də. 4-ə bölünür. 5, 6, 1 tam onda 2.
Cavab 3,2. 3,2. Bu 137, 131 de bu tipdəndir. Biz bunu eynəyərəm. Ayrı-ayrı belə yazaram. Bir dənə belə yazaram. Bir dənə də belə yazaram. 10 bölü 2, 5 çıx. 6 bölü 2, 3. Cavab 2. 5 çıx. 3, 2. Bitti. Görkəm limitlərdə ayrı-ayrı. Yoxsa ayrı-ayrı yazsın 2 dənə. 10 bölü 2 çıx. 6 bölü 2. Uzatmağa dəymir də. 133 də eynisidir. 134. Qoşma. Qoşmalar. Bunlar qoşmalar. Bunu getsin hamısı. Hamısı alınır. Tanış gəlir. 80 dəfə yazmışım artıq bundan. 6x elə 6'sı da qalıb burada. 6 olsa 3 qoyacam bura. 3'lər getdik sinuslar ixtisara. Misal qalacaq necə? 2 sinus 3x böl x. 2'ni atıram limitin qarşısına. Limit x yaxınlaşır sıfıra. Neyiniyim? Deyil, törəmə. Burada 3x'də bura 3 yazıram. Burada 3'e vuram. Bu oldu 1, 2 vur 3, 6. 80 dəfə yazmışım, yəni törəmə. Söyüşdürəm, əli başlı. Kifayətdir, bəsimizdir. Daha qalsın.